dəyərli kanal izləyicilərimiz, masazər qəsəbəsində hal-hazırda Qurtluq 93 kompleksində sizlərə qanuni 3 otaqlı, gözəl mərtəbəsi olan 6 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşən hazır yeni təmirli mənzil təqdim edəcəm. Bina yaşayışlıdır, Qurtluq 93 kompleksidir, BB kompleksidir, bağçasıdır, məktəbidir, şəhərə Əzəm metrosuna gedən avtobusudur, Xırdalana gedən marşrutları var. Təmir yerini təmirdən sonra yaşayış olmuyub. Kupcaları verilir, ən əsas odur. Yağma otaqda və qazarda olacaq. Kupcanı almaq mümkündür. Problemi deyil. Ev qanun 3 otaqdır, 97 kvadratdır. Mərtəbəsini bir daha vurğulayım ki, mərtəbəsi də gözəldir. 6 mərtəbəli binanın 4-cü mərtəbəsidir. İlç ora belə bir böyük bir yataq otağını göstərəcəm. Evin bütün otaqlar də yekadır. Evin ən əsası mətbəxi böyükdür. Yaxını düz bu binanın 2 bina sonra məktəbdir. İnkiqral qorpusudur. Gördüyünüz kimi kombi sistemləri çəkilib. Binada mərkəzi istilik var. Yaxın vaxtda qazlar verildikdən sonra kombi quraşdırmaq mümkün olacaq. Evin is qapılardır, bəyaz qapılardır. Qiymət videonun sonunda deyiləcək. Sonra qıza eləməyi tövsiyə edərdim. Nağd satılır. Kredit təklif olunmur. Amma məsələ nə ayağı olsun, ayranıdır. Bax gördüyünüz kimi tam şəkildə ayır ayıdı. Yəni bizim bu hissədə çaydır da. İndi ayır. Layihə çox gözəldir. Yəni mənzilin layihəsi çox gözəldir. Məsələn, gələcəkdə bu hissə tam şəkildə divar şkafı yığmaq olar. Döşəmə laminatdır. Biz ana giriş qapısını göstərəm sizlərə. Bu hissədir hamam otaqlarıdır. Bir dənə böyük yataq otağı var. Və keçirəm bu qaydada digər dəhliziniz bu hissələri göstərim. İstədim bu hissədə sizlərə böyük bir mətbəxi göstərəcəm. Belə bir mətbəxdir. Tam təmirli. Həcmli mətbəxdir. Ümumi hesablan 20 kvadrat, 21 kvadrat yaxın bir mətbəxdir. Mərhəbəsiz çox gözəldir. Liftsizdir, binada lifti yoxdur. 4-cü mərtəbədir. Burada da bu mənzili mətbəxdən birbaşa eyvana, yəni balkona çıxışı var. Balkonlu hissədə gördünüz ki, şüşələnlidir, yəni pəncərəsi şöbəmlə yığılıb. Və birbaşa düz gölünə bənzər mənzərəsi var. Qonaq otağını göstərəcəm sizə. Mətbəxi bu qaydadadır. 97 kvadratdır, qanuni 3 otaqdır. İsmik dəyişiklik 10 mənzildə və keçirəm bu hissələdə belə bir ən kiçik yataq otağını göstərəcəm. Bu belə bir ən kiçik yataq otağıdır. Lazım olsa, məsələn, bu ölçü qan eləməsə, bu divarı götürmək mümkündür. Mətbəxə qat bu, bu eyvanda olan hissəsinin bu otağa qatmaq mümkündür, amma hal-hazırda heç bir dəyişiklik olmadığı üçün indi bu qaydada da qalıb. Qanunu öz ölçülərinə qalıb. Bu keçirəm sizlərə qonaq otağını göstərəcəm. Evin 2 yataq otağı var və bir böyük bir qonaq otağımız var. Görə də bu bir qonaq otağıdır. Tavan isə fiqurdur, gizli işıqlarla doludur. Həcimlidir. Qonaq otağı da qonaqdan özün ayrıca konsentrasiya şnurlarla daqılıb. Burada da, da. Bax, bu qaydada kombi çıxış xətti verilib və bu hissədən birbaşa gözəl havası olan duz görünə biləsi bu hissə ya yəni, tam şəkildə gəlir. Evin qiyməti 98500 manat. Nağd satılır, endirim olacaq yerində baxandan sonra. 97 kvadratlı bir mənzildir. Qanında 3 otaqdır. Instagram ekto kanalımıza abunə olmağı unutmayın. Abunə oluşsa çıxacaq bina və həyət evlərlə bağlı video görüntülər. İçə va siz rezervdasınız.